Pomidor Festivali her yıl İspanya'da geçirilir. Bu festivalda kıpkırmızı pomidorlar havada uçuşur. Bütün şehrin binaları, insanlar kırmızı renge boyanır. La Tomatina Festivali düz bir hafta devam eder. Burada reks, musiqi ve müxtelif eğlenceler olur. Festivalin yaranma tarihi 1944-1945 illere gidip çıkır. İspanlar arasında belə məşhur efsane var ki, Avqustun son günlərində festivalda iştirak edən və iştirak edə bilməyən gənclər arasında mübahisə yaranır. Gənclər tərəvəz arabalarından əllərinə keçən pomidorları bir-birlərinə atırlar.